Bugün sizlərlə MHM test toplusundan birləşmələr nəzəriyyəsindən test üçün izahlarını bölüşəcəm. Başlayaq birinci sualdan. Birinci sualda deyir ki, deməli 64, 244, 2 ədədləri verilib. Rəqəmlərinin yerini dəyişməklə neçə müxtəlif ədəd yaza bilər? Baxın, burada təkrarlanan ədədlərimiz var. Buna görə biz ümumi 6 faktorial yer dəyişməni yazırıq. Təbii ki, 6 dənə rəqəmin yer dəyişməsi 6 faktorial. Lakin 3 dənə 4 var, deməli 3 faktorial. 2 dənə 2 var, 2 faktorial. 6 ilə 3 getdi, 4, 5, 6. Burada 1 vur 2. Cavab eləyəcək 60. Deməli 60 dənə ədəd var, A variantı. Keçirik ikinci suala. İkinci sualda deyir ki, 4 dənə riyaziyyat, 3 dənə fizika, 2 dənə də ingilis dili kitabı var. Və eyni fən müəllimləri yanaşı olmaqla bunları dəyərmi masa ətrafına düzək. 4 dənə riyaziyyat, 3 dənə fizika və 2 dənə ingilis dili. Təbii ki, biz dəyərmi masa arxasına düzdükmü ki, 3 çıxılsın 1 faktorial bu kitabların yanaşı yer dəyişmələrinin sayı olacaq. Yəni 2 faktorial. Lakin hər kitabın öz arasında yer dəyişməsinin dəyərmi masaya aidiyyəti olmayacaq. Yəni 4 faktorial, 3 faktorial, 2 faktorial. Baxalım bu cavab harda var? Baxın, C variantında bu 2 ilə 2-ni birləşdirib alıb 4. 4 faktorial, 3 faktorial var. Deməli, doğru variant burada olacaq C variantı. Növbəti suala baxaq. Növbəti sualda deyir ki, 0, 1, 2, 3, 4, 5, 6 baxaq. 0, deməli 3-cü sualdan söhbət gedir. 1, 2, 3, 4, 5, 6 və 7 ədədlərinin köməyi ilə. Deyir, 25-ə bölünən neçə 4 rəqəmli ədəd düzələ bilər? Baxaq, 25-ə bölünmək üçün son 2 rəqəmi bölünməlidir. Məsəl üçün, sonu 75 ilə bitənlərin hamısı bölünəcək. Hər rəqəmdən də deyir, bir dəfə istifadə et. Sonu 25 ilə bitənlərin də hamısı bölünəcək. Bu da bir variant. Daha sonra, sonu 50 ilə bitənlərin də hamısı 5-ə bölünəcək. Başqa sonu hansı rəqəmlə bitə bilər? Heç bir. Sonu 75 ilə bitir. Bu 75-i bir xanaya alaq. Burada neçə ədəd var? 8 dənə ədəd var. İkisini yazdınız. 75-dən ikisi 6 dənə qaldı. Amma önə 0 gələnməz 5 şans var. Rəqəmin birində istifadə elədiniz, yenə də 5 qalacaq. Çünki hər rəqəmdən bir dəfə istifadə edirsiniz. 25 dənə. Daha sonra, sonuna 25 yazsanız, 2 ilə 5-i çıxın, 8 dənədən 2 dənə rəqəm çıxsanız, 6 rəqəm qalacaq. 6 dənədən önə 0 gələnməz 5 dənə şansı var. Birini yazdınız, orta rəqəmi 5 dənə. Yenə burada da 25. Sonuna 50 yazıbsınız, 5 ilə 0-a çıxdınız. 5 ilə 0-a çıxsanız, 8 dənədən 2-sini çıxanda 6 eləyir. Burada 5 rəqəm olacaq, 6 5-ində 30. 30-u da 50 eləyəcək, doğru cavabınız 80. Keçirik növbəti suala. Növbəti 4-cü suala baxırıq. 4-cü sualda deyir ki, 3 müxtəlif riyaziyyat, 4 müxtəlif riyaziyyat, 4 müxtəlif fizika və 5 müxtəlif kimya kitabları eyni kitablar yanaşı olmaqla. Yanaşılar deyirsə, rəfə düzmək üçün bunları aldım bir xana kimi qəbul edək. 3 faktorialca bunlar yer dəyişə bilər. Yanaşı söz işlənilirsə, onlara hərəsinə bir predmet kimi baxırıq. Və indi riyaziyyat kitabları öz aralarında yer dəyişər, fizika yer dəyişər, kimya yer dəyişər. Görək, belə bir cavab harda var? A variantında doğru nəticə var. Növbəti sual dipçək məsələsinə gəlir. Növbəti sual 5-ci məsələdə. Deyir, dipçəklərə 7, baxın, 7 dənə fərqli gül var. Müxtəlif gül var və onun arasından 4-ünü seçib, dairə, hovuz şəkilli bir dairə var. Siz orada onları deməli düzməlisiniz. İndi burada nəyə fikir verin? Siz bu 7 güldən 4-ünü seçəcəksiniz. Sadəcə seçimi nə aparır? Kombinizon aparır. Müxtəlif güldür, 4-ünü seçirsiniz. Amma seçdiyiniz o 4 gülü dəyərmi masa arxasında düzməlisiniz. Təbii ki, dəyərmi masa arxasında bu dipçəkləri düzməyiniz 4 çıxılsın 1 faktorial, yəni 3 faktorialca yer dəyişəcək. Onda bunu da buna vururam, çünki bir iş tamamı bütöv bir iş əhatə eləyir. 7, 6, 5, 4, 1, 2, 3, 4. 4'lər getdi, 6 getdi, 35, bu da 6. 35 də 6'ya vuranda 210. 210 üsulla cavab D variantı olacaq. Keçək növbəti suala. Növbəti sualda, deməli, harada oldu? 5-dədir, 6-cı suala baxırıq. Baxaq 6-cı suala.
6-cı sualda deyir ki, imtahan olur. İmtahan A, B, C mərhələlərindən ibarətdir. Yəni bir vahid işdir. Bu keçən insan bunun 3 mərhələnin üçündən keçir. Birinci mərhələdə 4 imtahan olur. İkinci mərhələdə 5 imtahan, üçüncü mərhələdə 8 suallıq imtahan olur. A-dan A mərhələsindən 2, B mərhələsindən 3, C mərhələsindən 4 suala necə? Təbii ki, bu 4 dənə sual verilib, bu adam ikisini seçəcək. Hansı ikisini seçəcək? Kombinizon göstərəcək onu bizə. 5 dənədən 3-ünü, 8 dənədən 4-ünü. 4 dənədən 2-nin kombinizonu nə verəcək? 4 vur 2, 1, 2. 5 dənədən 3-ün kombinizonu 5 vur 4 vur 3, 1, 2, 3. 8 dənədən 4-ün 8, 7, 6, 5, 1, 2, 3, 4. Baxaq görək cavabımız nə verir? Bunlar getdi. Daha doğrusu burada 3'dür. 4, 3, 6. Bunlar getdi. Burada 10. 8, 2, 70. Bunu da cavab eləyəcək 42. Aha, 4200 bu da eləyəcək C variantı. Aydındır bu da. Keçək növbəti suala. Baxaq növbəti sualda bizə nə deyir? Yəni 7-ci sualdan söhbət gedir. 7-ci sualda deyir ki, torbada 5 dənə göy, 4 dənə qırmızı və 3 dənə yaşıl qələm var. Və ən azı neçəsini seçmək lazımdır ki, içərisində qırmızı və ya yaşıl qələm olsun. Deməli, qırmızı və ya yaşıl, buna diqqət etməliyik. Və ya deyir. Baxın, əgər bizə desəydi ki, elə bir ən az neçəsini seçim ki, içində qırmızı qələm olsun. Bunun həll olması daha başqa cür olardı. Amma deyirsə ki, qırmızı və ya yaşıl. Yəni buna fərq etmir. Orada qırmızı da ola bilər, yaşıl da ola bilər, ikisi də eyni anda çıxa bilər. Yəni birləşməsini soruşur da qırmızı. Mən 5 dənə göyün hamısını seçərəm. 5 dənədən sonra oradan götürəcəyim bir dənə nə olacaqsa, o bu yaşıldan da çıxa bilər qırmızı. Əgər burada 4, 9, 12 dənə qələm varsa, siz onun 6'sını çıxarırsınızsa, o çıxardığınız 6 qələmin içərisində mütləq surətdə 2 rəng olacaq. Ya göy ola bilər qırmızı yaşıl, ya hökmən qırmızı yaşıl olacaq. Yəni bu variantlar mümkündür. O zaman neçə ən çox? 6 dənə variantda bu mümkün olacaq. Deməli 7-ci sualda doğru variantımız A variantı. Gəlin baxaq 8-ə. Çevrə üzərində nöqtələr deyir qeyd olunub. Qeyd edək. Aha. Bircə dəqiqə. Deyir ki, çevrə üzərində nöqtələrimiz var. A, B, C, D, Y, F, C və H nöqtələri. Təpələri A və B nöqtələrində olan neçə altıbucaqlı çəkmək olar? Altıbucaq təpələri hükmü 2 təpəsi budur. 6 dənə təpədən sizə artıq 4 dənə təpə lazımdır. 4 təpəni nədən seçəcəksiniz? 1, 2, 3, 4, 5, 6 dənədən. 6 dənənin içindən 4'ünü seçəcəksiniz artıq siz. 4 təpənin içərisindən. Deməli, siz 6 dənədən 4'ün kombinizonunu hesablayırsınız. 6 faktorial, 4 faktorial, 2 faktorial. 5, 6, 30, 30'u da 2'ye bölündə 15. 15 harda var? D variantı olacaq doğru cavab. Keçirik neçənci suala? 9'a. 9-cu sualda deyir ki, çoxbucaqlı sözünün hərflərindən düzəldilmiş 2 saiti 2 samiti olan 6 hərfli sözlərdən neçəsi 6 hərfli söz düzəldəcəksiniz. 6 dənə xətti çəkirəm. Ç ilə başlasın, Q ilə bitsin. Artıq sizin 2 hərfiniz var. Bunlar toxunulmazdır. Bunlar olmalıdır. Bu verdiyi şərtin içində var. Və 2 dənə sait olsun. 4 dənə samit olsun. Və 6 hərf eləyir toplamda. Siz 2 samiti artıq seçibsiz. Artıq sizin 2 samitə ehtiyacınız var. Ç və Q 2 samitdir zaten. Bunlar seçilib. İndi mən baxıram ki, orada mənim neçə saitim var? O, U, A, I. 4 dənə saitdən neçəsini seçməliyik? 2'sini seçməliyik. Kombinizon 4 dənədən 2'sin.
Geridə neçə samit qalır? X, B, C, L. 4 dənə samitdən də ikisini seçməliyik. İndi bu bizdən soruşur ki, 6 hərfli söz, neçə dənə söz yaratmaq olar? Baxın, 4 dənə saitdən ikisi, 4 dənə samitdən ikisi. Gəlin bunların seçimlərinə baxaq. Baxın, 4 dənə saitdən ikisini seçdiniz, 4 dənə saitdən ikisini seçdiniz. Yaxşı, bunu seçdiniz seçməklə. Məsələn, siz O-la U seçibsiz. Sait. Məsələn, samitdə X ilə B seçibsiz. İndi nə bilirsiniz ki, X burada harda olacaq? O sadəcə deyir ki, Q ilə bitsin, Ç ilə başlasın. Məsələn, X burada da ola bilər, burada da ola bilər, burada da, burada da. X 4 dənə yer gəzə bilər. Həmçinin O-nu seçdiniz sait olaraq. O burada da ola bilər, burada da, burada da. Hər hərf 4 yer gəzə bilər. Bəs ümumiyyətlə bu onda şansların sayı mən axırda 4 dənə yer dəyişmə nə qədər eləyir? 4 faktorial eləmirmi? 4 faktoriala da vuraram. Bu olacaq sizin bu belə deyək, seçimin orta hissəsindəki sıralamaların sayı. Bax, buradakı sıralamaların sayı bu belirləyir artıq. Burada yazdım. 4-dən 2-nin kombinasyonu nə qədər eləyir? 4 faktorial, 2 faktorial, 2 faktorial. 6. Bu da 6 eləyir. Bu da 24 eləyir. 36-nı 24-ə vursaq, deməli 144. Bu da 72. 4, 6, 864. Bu da olacaq C variantı. Doğru cavab. Hesablamanı da burada eləyirəm. Ola bilir bəzən hesab səhvi eləyəm videolarda. Belə bir hal yaranarsa rəy bölməsində yazın. İstənilən üçü bir düz xətt üzərində olmayan 6 nöqtənin birləşdirilməsi. Təsəvvür edin, istənilən üçü bir düz xətt üzərində olmayan 6 dənə sizə nöqtə verib. B, C, D və Y. Burada yazaq F. Tamam. Nöqtə neçə müxtəlif çoxbucaqlı almaq olar? Bu da çətin tapşırıq deyil. Siz 6 nöqtədən nə ala bilərsiniz? 6 nöqtədən 3 bucaq ala bilərsiniz. 6 nöqtədən 4 bucaq ala bilərsiniz. 6 nöqtədən 5 bucaq ala bilərsiniz. 6 nöqtədən 6 bucaqlı ala bilərsiniz. 6 nöqtədən 3 bucaqların sayı 6, 5, 4. 1, 2, 3'dür. 6'dan 4 ile 6'dan 2 ilə eynidir. 6, 5 vur 1 vur 2. 6'dan 5. 6'dan 1 ilə eynidir. Elə 6 eləyəcək bunun cavabı. 6'dan 6 da 1 eləyəcək. Deməli burada 20. Burada 15. 20 üstə 15 üstə 7. 35 o da 7. 42 sayda. Yəni 10-cu sualda cavab nə olacaq? D variantı. Baxırıq 11-ci suala. İstənilən üçü bir düz xətt üzərində olmayan 7 sayda A, B, C, D, Y, F və C nöqtələri. Təpələrindən biri D-də olan neçə müxtəlifdir? Baxın, 4 bucaqlının bir təpəsi məlumdur. D-dir. Digər təpələr sual işarəsindədir. Bilmirik nədir. D-ni çıxdım. Neçə təpə qaldı? 6 dənə. 6 dənədən mənə 3 təpə lazımdır. 6 dənədən hansı üçün seçəcəm? O məlum olmalıdır. Deməli, 6-dan 3-ünü də hesablasaq. 6, 5, 4, 1, 2, 3. Bu da eləyəcək 20 dənə. Cavab A variantı. 11-ci sualda. Keçirik 12-ci sual. 12 hardadır? Yəni, baxaq. 11. Səhv etmirəmsə 12 budur. Necədəydim? Əslində bu sual elə bilirəm köhnə videoda var həlli. Yine yazaq eyb yox. 12-də deyir ki, ata, ana və 4 uşağı birlikdə dəyirmi masa ətrafında. Baxın, bir dəyirmi masa var. Dəyirmi masa arxasında ata, ana və 4 dənə uşaq oturacaq. 4 uşaq. Birlikdə. Uşaqlardan hər hansı biri ata ilə ana arasında olmaqla. Baxın, ata, ana və bir dənə də uşaq burada oturacaq. Qalan 3 uşaq da belə. Uşaq burada, uşaq 1, uşaq 2, uşaq 3. Bu da uşaq 4 olsun. İndi bir şey var. Əvvəla bunları 4 nəfər kimi sayıb, bunların ümumi yer dəyişmələrinin sayını tapsaq 3 faktorial olur. Yəni 6 olur. Lakin ata-ana ilə öz aralarında yer dəyişə bilər. 2 faktorial onların yer dəyişməsi. Bir də
Bu 6 için elədi 12. Bu yer dəyişməsi. Amma bir şey var ki, bu ailənin 4 dənə uşağı var. Və hansı uşaq ata-ana arasında oturacaq? Məsələn, burada mən 4-cü uşağı otuzdurdum burada. Bəlkə 3-cü uşaq oturacaq, bəlkə 2-ci uşaq, bəlkə 1-ci uşaq. Hər bir uşağın orada oturma variantı tamam başqa bir haldır. Tamam başqa bir hal olduğu üçün, 4 dənə də uşaq olduğu üçün bu 12 4-ə vurulur 48. İndi mən addım-addım yazdım. Yəni qısası belədir. 3 faktorial ailənin dəyərinin masa arxasında yer dəyişməsi, 2 faktorial ata-ananın yer dəyişməsi, 4 hal isə 4 hal bu ailənin uşaqlarının sayına görə alınan cavab. Yəni cavab 48. Növbəti suala baxırıq. Növbəti sual 13-cü sual. 13-cü sualda bizə nə verib? 13-cü sualda deyir ki, üçbucaqları sayın. Görək neçə dənə xətti var? 3 xətti buradan çəkilir. 1, 2, 3. 1 və 2 xətt. Baxın, ümumilikdə neçə xətt var? 1, 2, 3, 4, 5, 7, 8. Kombinizon 8 xəttdən yarana biləcək üçbucaqlar. Minus. Neçəsindən üçbucaq yaratmaq olmaz? 1-i, 2-si, 3-ü, 4-ü, 5-i. 5-dən 5 dənədən 3-ünü seçsəniz üçbucaq yaranmaz. Sonra 1, 2, 3, 4. Bu 4 dənədən də 3-ünü seçsəniz üçbucaq yaranmaz. İndi hesablayaq. 8-dən 3-ün kombinizonu nə qədər eləyir? Deməli 8, 7, 6, 1, 2, 3. 5-dən 3-ün kombinizonu 5, 4, 3, 1, 2, 3. Minus 4. Bunlar getdi. Bu getdi 2. 56 çıx 5 çıx 10 daha doğrusu. Çıx 4. 46, 46'dan da 4 çıxdıqda 42 eləyər. Doğru variant harada var? Y variantında var. Keçək 14-cü şəklə. 14-cü şəkildə isə sizə sual eləyir ki, şəkildə neçə 4 bucaqlı var? İndi gəlin fikirləşək ki, bir 4 bucaqlını necə düzəldə bilirsiniz? Bir 4 bucaqlını düzəltmək üçün 2 belə xəttə, bir dənə də belə xəttə ehtiyacımız var. 2 dənə də belə xəttə ehtiyacımız var. Ona görə orada sayıram enli və uzunlu sayı olan xəttləri. 1, 2, 3, 4, 5 xətt. Kombinizon 5-dən 2. 1, 2, 3, 4, 5, 6 və 7 xəttə belə deyək, enli şəkildə çəkdik. Burada neçə xəttə olacaq? 7-dən də 2. 5-dən 2-nin kombinizonu 5, 4 bölü 1 vur 2 vur. 7, 6 vur 1 vur 2. 10 burada. 21 burada. 21'i də ona vuranda 210 eləyəcək. Doğru cavab. Baxırıq 15-ci suala. 15-ci sualda deyir ki, A və B nöqtələrindən birindən 4, birindən 3 şua çıxır və alınan üçbucaqların sayını tapın. Baxın, birindən 4 şua çıxır bu şəkildə. A nöqtəsidir bu. Birindən isə 3 şua çıxır. Biri bu, biri bu, biri də bu. Buradan 3 şua çıxır. İndi sizə sualı budur ki, bu nöqtələrdə olan üçbucaqların sayını tapın. Gəlin baxaq. Deməli, tutalım ki, bu nöqtələrdən 1, 2, 3-ünü mən 4-ündən ikisini götürdüm. Baxın, əslində bu üçbucaqların hamısında iki qaydadan istifadə edə bilərik. Məsələn, bir təpə-təpə hesablaya bilərik. Düzdür, burada məsələn, yuxarıda bir məsələ həll etdik. Burada təpə hesablayarkən, tutaq ki, mən hesablayıram ki, baxın, buradan 4 xəttdən ikisini götürüm. Bir də bu şəkildə xətlərdən də birini götürməliyəm. Amma burada bu təpəni saydığım üçün bir dəfə hesablayırıq. Amma bu şəkildə ayrı üçbucaq formatında deyil bu. Ayrı-ayrı çıxan şualardır. Amma qısa yoldan eləmək istəyirsinizsə əgər məsələni, ən bəsit yolu nədir? Neçə xətt görürsünüz? Neçə şua görürsünüz? 7. 7 dənədən çıxa biləcək üçbucaqlar çıxılsın. Üçbucaq alınmayacaqlar. 4 dənə şuadan 3-ündən, 3 dənə şua, bu 3 dənə şuanın 3-ündən üçbucaq alınmaz. 7-dən 3-ün kombinizonu nədir? 7, 6, 5 bölünsün 1, 2, 3. Çıxılsın 4-dən 3, 4'lü 3-dən bu da 1'dir. Bu eləyəcək 35, çıxılsın 5. Yəni 30-dən 3. Ən rahat yolu fikrimcə budur. Yəni bundan daha tez həll eləyə bilərsiniz. Bu məsələnin növbəti yenə də üçbucaq məsələsi, yenə də sayım məsələsi.
Şəkildə deyir neçə üçbucaq var. Aha. Bu cür üçbucaq məsələsində nə edəcəyik? Neçə deyir üçbucaq var. Sayaq gəlin yenə də. 1, 2, 3, 4, 5, 6, 7 xətt var. 7 xəttdən 3-ünü götürmürəm. Minus. Yenə 4 xəttdən. Deməli, 4 dənə xəttimiz var da, düzdürmü? 4 dənə xəttdən 3 olmaz. Burada da əslində 4 xətt var. Yenə 4 dənə xəttdən 3 olmaz. Bunda belə çıxır ki, 7, 6, 5, 1, 2, 3. Çıxılsın 4, çıxılsın 4. Bu neçə eləyəcək? 35, çıx 8. 27 dənə üçbucaq var. Cavab olacaq B variantı. Sonra keçib baxırıq 17-ci suala. 17-ci sualda deyir ki, təpələri A1, burada bir dənə bucağın üzərində verilib artıq. A, bura yazmış D, bura yazmış E və F. Digər tərəfdə də B və C. Deyir ki, neçə üçbucaq çəkmək olar? Baxın, indi burada mən üçbucağı necə götürə bilərəm? Tutaq ki, bu A təpəsini götürüm, D təpəsini götürüm, B. Burada bir üçbucaq yaratmaq olarmı? Olar. Yəni, burada hansı iki xətti birləşdirsəm, hansı iki nöqtəni, baxın. Burada A təpəsindən birləşib, bir də bunu birləşdirsəm belə, bunu birləşdirsəm yenə. Məsələn, baxın, tutalım ki, siz Y ilə C-ni birləşdirirsiniz. A, Y, C. Yəni, üçbucağın əslində iki təpəsi, bir təpəsi var. Təpə A-da olmalıdır. Hə, bir də ola bilər ki, belə olsun üçbucaq. Hə, bu da bir üçbucaq yarana bilər, bir də bilər. Birinci təpəsi A-da olan üçbucaqları sayaq. Təpəsi bir təpəsi zaten A-da var. Digər iki təpəni seçmək üçün 3 nöqtədən birini seçə bilərsiniz. Buradakı 2 nöqtədən də birini seçə bilərsiniz. 3, 2-nin 6 dənə təpəsi A-da olan üçbucaq çəkə bilərsiniz. Bu bir şansınız. Keçək indi növbəti şansa baxaq. Bəlkə ola bilər ki, siz burada bir nöqtə götürəsiniz. Buradan 2 nöqtə götürə bilərsiniz. Bu da mümkündür. Onları da hesablayaq. İndi deməli, yuxarıdakı 3 təpədən birini seçə bilərsiniz. Aşağıdakı 2 təpədən ikisini seçərsiniz. Nə qədər eləyər? 3 vur 1. 3 dənə də burada. Daha sonra. İndi ola bilər ki, siz təpənin birini buradan götürəsiniz. İkisini yuxarıdan götürəsiniz. Bax, belə. Belə bir təpə burada. Yaxşı, belə neçə üçbucaq düzəltmək olar? 2 dənə nöqtədən birini seçərəm. Vurulsun. Yuxarıda da 3 nöqtə var. 3 nöqtədən ikisini seçərəm. Bu nə qədər eləyir? Bu da eləyir, deməli. 2 vur. 3-dən 2-nin də cavabı eləyəcək 3. Burada da eləyəcək 3. Bu da cavab 6. 6 dənə bu. 3 dənə bu. 6 dənə bu. Nə qədər eləyir? 6, 6, 3. 15 eləyir, düzdürmü? 15 dənə də belə üçbucaq qura bilərmişik. Bu da belə. Keçək 18-ci suala baxaq. Nə deyir 18-də? Deməli, 18-də deyir ki, 4 dənə ağ, 3 dənə yaşıl, 2 dənə qara topun içərisində. Ən çoxu ikisi eyni rəngli olan 3 topu. Baxın, orada ən çoxu deməklə nə demək istəyir? 3 dənə top seçəcəm. Ən çoxu ikisi. Ən çoxu ikisi eyni rəngli olsun. Yəni, bunun ikisi eyni ola bilər. Biri fərqli. Ən çoxu deyir axı, ikisi eyni. Başqa şans nə mümkündür? Təbii ki, ikisinin ən çoxu eyni olmasını istəyirsəm, yəni bunun ikisi fərqli ola bilər. Bunlar üçü də fərqli halda mümkün ola bilər. Biri eyni söhbəti ola bilməyəcəyinə görə ikisi eyni olur. Və yaxşı, ikisi eyni olan halı birinci baxaq, sonra fərqli olan halı da. Yəni bunun üçünün də fərqli olan halı da mümkündür. 4-dən 1, 3-dən 1, 2-dən 1 halı da mümkündür. 4, 3, 2. Hansı ki 6, 4-ün 24 dənə bu şəkil. Ən çox ikisi eyni. İkisi eyni necə ola bilər? İndi gəlin onu araşdıraq. İkisi eyni sözünün mənası, ikisi də qara ola bilər. Biri
O fərqli rəngi ola bilər. Fərqli rəng indi deyəcəm necə seçəcəyik. İkisi yaşıl ola bilər, biri fərqli rəng. İkisi qırmızı, qarı, yaşıl, ağ ola bilər, düzdürmü? Ağ ola bilər, biri fərqli rəng. Baxın, ikisini qara seçirəm. 2 dənə qaradan ikisini seçirəm. Vurulsun. Digər iki rəngimiz yaşılla ağdır. 7 dənədən birini seçirəm. 2 dənə yaşıl deyir seç də. 2 dənə yaşılı, 3 dənənin içindən ikisini seçdim. Digər yaşılı seçmisiniz artıq. Daha yaşıl seçmirsiniz. Qara ilə ağ qaldı. Yəni 6 dənədən siz birini seçəcəksiniz. İndi 2 dənə ağ olan variantı götürək. 2 dənə ağ olan variant 4 dənədən ikisini seçdiniz. Geriyə qaldı 5 dənə halımız. 5-dən birini seçəcəksiniz. Bu eləyəcək 1 vur 7. Bu eləyəcək 3 vur 6. Bu eləyəcək deməli 4 faktorial 3 4 6. 6 vur 5. Gəlin görək nə qədər eləyir. 7, 18 və 30. Bu eləyəcək deməli 30 üstü 18, 48, 55. 55-in də üstünə 24 gəlsəniz nə qədər verər? 79. Hansı variantda var 18-də? C variantında doğru cavab var. Baxırıq 19-cu suala. 19-cu sualda deyir ki, 9 dənə müxtəlif riyaziyyat var, 5 dənə müxtəlif fizika kitablarının ən çox ikisi fizika olmaqla. Deməli, 4 dənə kitab seçəcəksiniz. Ən çox ikisi fizika olsun. Onda belə çıxır ki, ikisi riyaziyyat olacaq. Ən çox ikisi fizika olmaq o deməkdir ki, bir dənə də fizika seçə bilərsiniz siz, 3-ü riyaziyyat. Və ola bilər heç seçməyəsiniz fizika, hamısı riyaziyyat olsun. Siz bax bunları belə yazmaqla siz artıq rahatlıqla bunun kombinizonunu hesablaya biləcəksiniz. Fizikadan ikisini seçmisiniz. 5 dənə fizikadan ikisini seçmisiniz. Vurun. Riyaziyyatda da şansına 2 dənə qaldı. 9 dənədən 2-nin kombinizonu. Fizikadan birini seçmisiniz. 5 dənədən 1-in kombinizonu. Riyaziyyatdan 3-ünü seçəcəksiniz. 9 dənədən 3-ü. Riyaziyyatdan 4-ünü seçəcəksiniz. 9-a. İndi sıra gəldi bunları hesablamağa. Birinci ilk öncə 5-dən 2-ni vurduq 9-dan 2-yə. Deməli 5-dən 2-nin kombinizonu 5 vur 4 böl 1 vur 2, 9 vur 8 böl 1 vur 2. Bunlar getdi 36 burada, 10 da burada. 360 dənə burada hal var. 5-dən 1-in kombinizonu vur 9-dan 3-ün kombinizonu. 5 vurulsun. 9, 8, 7, 1, 2, 3. 84 vur 5. 420 də burada hal var. 9-dan 4-ün kombinizonu. 9, 8, 7, 6, 1, 2, 3, 4. 14 vur 9 da burada. Nə qədər verəcək? 6, 126 da burada. İndi toplama cəmləyək. 360, 420 və 126. Aha. 6, 4, 10, deməli 10 daha doğrusu bağışlayın. 8, 906. Hansı variant? D variantı olacaq doğru cavab.